Salam, Hüquq İşində verilişində xoş gördük sizləri. Bu dəfəki verilişimizdə biz Azərbaycanda korrupsiyaya qarşı mübarizə tədbirləri ilə bağlı danışacağıq. Verilişimizin qonağı Şəffaflıq Azərbaycan Təşkilatının layihə direktoru Elvin Yusiflidir. Xoş gəlmişsiniz Elvin bəy. Çox sağ olun Xalil bəy. Elvin bəy, Azərbaycanda uzun illərdir korrupsiyaya qarşı mübarizə aparılır və hər il hesabat da dərc olunur bildiyim qədər. Görülən bu tədbirlər nə dərəcədə effektli olub və bugün Azərbaycan qanunvericiliyi kifayət qədər mübarizə aparmağa imkan verirmi? Korrupsiyaya qarşı mübarizə sahəsində müəyyən təbii addımlar atılıb və siyasətin istər formalaşdırılması, istər təkmilləşdirilməsi istiqamətində bəzi vacib addımlar atılıb. Təbii bu problemlərin aradan qaldırılmasına gətirib çıxartmayıb. Müəyyən sahələrdə, xüsusilə kiçik korrupsiya dediyimiz fenomen var. Yəni, kiçik və orta təbəqə məmurlar arasında korrupsiya əməllərinin belə deyin, aradan qaldırılması, azaldılması istiqamətində görülmüş tədbirlərin təsiri olub. Məsələn, bunun bir nümunəsi hamınızın bildiyi Asan Xidmət Mərkəzləridir. Asan Xidmət Mərkəzləri vasitəsilə müəyyən bürokratik fəaliyyətlər və xidmət dövlət ictimai xidmətlərinin daha şəffaf yolla aparılmasına nail olunub. Elektron hökumətlə bağlı müəyyən addımlar atılıb. Ancaq burada qeyd eləməliyəm ki, elektron xidmətlərin belə deyək, təkmilləşdirildiyi sfera daha çox vergi və icbari ödənişlərin, digər icbari ödənişlərin yığılmasına nəzarəti təmin etmək məqsədi daşıyıb. Amma məsələn fikir versək, biz dövlət gəlirlərindən fərqli olaraq dövlət xərclərinin, xərcləmələrinin aparılması üzərində çox belə deyək, ciddi nəzarət mexanizmləri mövcud deyil. Xüsusilə burada şəffaflıq problemi ciddi problem olaraq qalır. Başqa bir belə deyək, ciddi addım korrupsiya hüquq pozmaları haqqında məlumat verən şəxslərin hüquqlarının belə deyək, müraciət mexanizmlərinin müəyyənləşdirilməsi olub. Ancaq bu mexanizmin də icra vəziyyətində yerdədir, yəni bunu demək üçün hələ tezdir. Baş prokurorluq yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsinin yaxşı olardı ki, bununla bağlı hesabatları olsun. Yəni, korrupsiya halları haqqında məlumat verən şəxslər varmı? Və edilmiş bu şikayətlərin nəticəsində müəyyən tədbirlər görülübmü və s. Qanunvericilikdə ciddi boşluqlar var. Vəzifəli şəxslərin maliyyə bəyannamələri məsələsi hələ də problem olaraq qalır. Biz dövlət, yəni vəzifəli şəxslər dövlət qulluqçularının gəlirləri barəsində məlumatsızlıq özlərinin, ailə üzvlərinin. Dövlət vəzifəli şəxslər arasında maraq toqquşması hallarının aradan qaldırılması ilə bağlı qaydalar mövcud deyil. Prinsipcə nəzəri olaraq deyək, dövlət məmuru həm şirkət sahibi ola bilər, həm də hansısa dövlət qurumunun rəhbəri ola bilər. Biz birazdan mən misallar da verəcəm. Məsələn, satın almalar sahəsində bunun çox bariz nümunələri var ki, məsələn, müxtəlif şirkətlər çox milyonlu layihələrdə layihələri udmaq üçün dövlətə müraciət eləyir, tenderlər və yaxud satın alma metodları vasitəsilə. Ancaq biz bilmirik ki, bu şirkətlərin real sahibləri kimlərdir və bu başqa bir məsələni də ortaya çıxardır. Biz komersiya qurumlarının belə deyək də, təsisçilər, bəli, komersiya sirri məsələsi, təsisçiləri və onların nizamnamə kapitalındakı payı məlum deyil. Yəni, bu da başqa bir məsələ. Bunlar ciddi şəkildə hökumətin korrupsiyaya qarşı mübarizə fəaliyyətinin səmərəliliyinə mənfi təsir göstərir. Yəni, bu ümumi tənzimləyici normalar aydın olmadığı müddətcə, xüsusilə böyük, iri korrupsiyadan mən söhbət edirəm, ona qarşı mübarizənin effektivliyinin tam təmin eləmək mümkün deyil. Elvin bəy, ictimai əhəmiyyət baxımından müqayisə edəndə hökumət bəyan edir ki, korrupsiyaya qarşı mübarizə aparır. Digər tərəfdən qanunvericilik dəyişdirilir, kommersiya sirri adı altında təsisçilər gizlədilir. İctimai əhəmiyyəti baxımından bunun hansı daha önəmlidir? Mübarizə effektli olardı, yoxsa təsisçilərin gizlədilməsi? Belə deyək də, şəffaflıq Azərbaycan olaraq bizim mövqeyimiz ondan ibarətdir ki, hər kəs hər şeyi görməlidir. Yəni, dövlət xidmətlərindən söhbət gedirsə, burada gizlədilməsi konkret deyək, dövlət sirli, dövlət əhəmiyyətli məsələlər və kommersiya fəaliyyətinə xələl gətirə biləcək sirlərdən söhbət gedirsə, bu çox dar normalarından tənzimlənməlidir. Bundan başqa bütün fəaliyyətlər, bütün proseslər, bütün belə deyək, addımlar hamısı açıq olmalıdır.
Bilirsiniz, korrupsiyaya qarşı mübarizə əgər səmərəliliyindən söhbət ediriksə, burada şəffaflıq elementləri mövcud deyilsə, biz heç vaxt əmin olmayacaq ki, bu mübarizə nə dərəcədə səmimi və yaxud belə deyək də, effektlidir. Məsələn, deyək, bu satınalmalar bizim araşdırma sahələrimizdən biridir və dövlət satınalmaları sahəsində bir çox normalar mövcud deyil, bir çox sənədlər açıq deyil, bir çox informasiya, məsələn, birbaşa satınalma metodu tətbiq edilməklə çoxlu kontraktlar verilir şirkətlərə. Çox bu şirkətlərin profili bəzən çox belə yəni gülməli profildir. Məsələn, bir neçə ay əvvəl yaradılmış şirkət 10 milyonlarla kontrakt qazanır, yəni satınalma kontraktlarını. Odur, yəni biz demirik burada mütləq korrupsiyalları baş verir, amma burada çox ciddi korrupsiya riski var. Əgər bu açıq deyilsə məlumatlar, biz necə müəyyən edə bilərik ki, burada korrupsiya halları mövcud deyil. Ona görə, məsələn, bu kimi məlumatların gizlədilməsi xüsusilə beynəlxalq səviyyədə Azərbaycanın reputasiyasına çox mənfi təsir göstərir. Yəni, aydın ki, rasional yolla bunu izah eləmək mümkün deyil ki, sən şirkətin, belə deyək, real sahiblərini niyə gizlətmək istəyəsən ki? Bunlar çox mənfi fəsadları var və bu dövlətin fərqli maliyyə, belə deyək, siyasətinin fərqli elementləri fonunda özünü çox bürüzə verir, yəni mənfi formada bürüzə verir. Yeri gəlmişkən, satın almalar mənim də bir vaxtlar araşdırma apardığım mövzulardan biri olub və maraqlı bir tendensiya müşahidə olunurdu ki, dövlət qurumları və satın almanı həyata keçirən təşkilat adətən uduzan şirkətləri gizlədirdi. Mən hətta məhkəmə vasitəsilə belə uduzan şirkətlərin adını həmən qurumlardan ala bilmirdim. Bunlara qanunvericilik o imkanı verir, yoxsa bu qanundan subyektiv istifadə halları ilə bağlıdır? Qanunvericilikdə, belə deyək, vətəndaşların bu məlumatlara çıxışına çox böyük bariyerlər var. Məsələn, siz qeyd edirsiniz uduzan tərəflərin, şirkətlərin, iddiaçıların, məlumatlarının. Məsələn, bu ictimai formada açıqlanması tələb olunmur qanunvericilikdə. Əgər iddiaçı, deyək, uduzan tərəf özü müraciət edibsə, bu cür məlumatları ala bilər, nəzəriyyədə təbii, bu praktikada necədir, onu bilmirəm. Ancaq yəni, vətəndaşların satınalma prosesi nəticələri, satınalma qərarlarının verilməsi, meyarlar hansılardır, meyarlar da tətbiq olunubmu, yoxsa yox. Bununla bağlı məlumatlara çıxışına qanunvericilik çox ciddi məhdudiyyətlər qoyur. Təbii ki, bu problemlər çox ciddidir və mən hesab edirəm, dövlət, hökumət də bunu başa düşür. Çünki bu yaxınlarda bizə daxil olan məlumata görə satınalmalarla bağlı qanunvericilik yenidən işlənilib, Nazirlər Kabinetinə təqdim olunub və təsdiq olunması gözlənilir. Amma burada bir problemli məqamı xüsusi vurğulamaq istəyirəm ki, yeni nəzarət edən qurum, yəni dövlət siyasətini həyata keçirən qurum, belə anti-inhisar siyasəti və istehlakçı hüquqlarının müdafiəsi üzrə dövlət xidməti bu qanun layihəsinin hazırlanması zamanı vətəndaş cəmiyyəti nümayəndələri ilə məsləhətləşməyib, maraqlı tərəfləri, belə deyək də, rəyini öyrənməyib və bu qanun layihəsini hazırlayıb hökumətə təqdim edib. Mən təəssüf edirəm ki, bu bir çox dövlət orqanında mövcud olan normadır ki, müəyyən bir qanun aktının, qanun layihəsinin fəsadlarını əvvəlcədən başa düşmədən onun korrupsiya probleminə qarşı effektivliyini səmərəli qiymətləndirmədən təqdim edirlər Nazirlər Kabinetinə, sonra da onun fəsadları ortaya çıxır, müxtəlif formalarda özünü bürüzə verir. Təbii ki, Elvin bəy, biz də razılaşırıq ki, şəffaf olmayan hər bir prosesin arxasında korrupsiya riskləri var. Bugün asan xidmətin nümunə gətirdi, çox gözəl xidmət göstərilir, amma eyni zamanda eyni xidmətləri dövlət qurumları göstərir. Büdcə vəsaitlərinin daha səmərəli istifadəsi baxımından nə dərəcədə effektlidir? Eyni xidmət iki yerdə və iki fərqli formada göstərilməsi. Məşhur iqtisadçı Schumpeter'in bir creative destructionism deyilən bir konsepsiyası var, yəni yaradıcı destruktivlik, belə deyək. Bu nəzəriyyəyə görə, yəni bazarda yeni, belə deyək, innovativ, belə deyək, bazar aktorları daxil olduqca köhnələr zamanla sıradan çıxmağa başlayır. Yəni, belə deyək, rəqabət elementi, innovasiya elementi bazara daxil olduqca təbii bir tədrici proses vasitəsilə köhnə, daha rəqabətə az uyğun olan şirkətlər bazardan çıxmağa başlayır.
Mən hesab edirəm dövlət də deyəsən bu yanaşmanı tətbiq eləyir dövlət orqanlarına münasibətdə. Birbaşa hansısa dövlət orqanlarını aradan qaldırmaq istəmir, işçiləri çıxartmaq istəmir və s. Ancaq alternativ qurumlar yaradaraq müəyyən bir rəqabətli elementi gətirir və bəlkə də uzun vədədə bu, belə deyək, siz dediyiniz kimi ikinci qurumun ləğv edilməsi ilə nəticələnə bilər. Mən təbii hesab edirəm ki, xidmət bir qurum tərəfindən göstərilməlidir. Dövlət vəsaitləri böyük dövlət aparatı saxlamağa sərf edilməməlidir. Dövlətin funksiyası xidmətlər göstərməkdir və bu xidmətləri mümkün qədər az xərclə və yüksək səmərəliliklə göstərməkdir. Yəni, lazımsız qurumlar, təbii bu lazımsız qurumlar anlayışı özü də təfsirə açıqdır. Yəni, bu sübutlar əsasında müəyyən olunmalıdır, hansı qurumun funksiyası ləğv olunsun, hansı quruma verilsin. Ancaq, yəni, dövlət aparatı mümkün qədər kiçik, çevik və az maliyyə vəsaiti ilə keyfiyyətli iş görən bir institut olmalıdır. Korrupsiyanın qarşısını alması üçün hökumət bir sıra alətlər təqdim edib və bugün effektivlik baxımından qiymətləndirsək, hansı alət daha effektivdir sizin qənaətinizə görə və daha çox istifadə olunur cəmiyyət tərəfindən? Mən hesab edirəm burada müəyyən mənədə elektron xidmətləri vurğulamaq olar. Elektron xidmətlər təbii müəyyən sahələrdə vacib sahələrdə korrupsiya məsələsinin qarşısını almağa kömək eləyir. Bu, xüsusilə vergi yığımıdır. Məsələn, artıq mən bildiyim qədər sahibkarların 90%-dən yuxarısı bəyannamələri, vergi bəyannamələrini elektron şəkildə təqdim eləyir və ödənişlər, belə deyək, nəzarət eləmək olur. Yəni, daxil olan vəsaitləri hara getdiyi üzərində bir nəzarət mexanizmi mövcud olur. Bunu qeyd eləmək olar. Müəyyən, məsələn, ünvanlı sosial yardımdan bağlı müəyyən elektron formada müraciət imkanları yaradılıb. Məsələn, xüsusilə az təminatlı ailələrin müraciət eləməsi üçün, belə deyək, vasitəçisiz yaxşı bir imkandır. Elektron xidmətlər fərqli sahələrdə, yəni sənədlərin alınması, belə deyək, sənədlərin əldə edilməsi ilə bağlı elektron imza konsepsiyası özü, yəni hesabın yaradılması və bunun vasitəsilə bir neçə əməliyyatların edilməsi, belə deyək də, bu bir sıra sahələrdə təbii bu müsbət, belə deyək, nailiyyətlər müşahidə olunur. Amma problem var və bu problemlərdən biri də, yəni bu xidmətin səmərəliliyinə maneçilik törədən problem bəzən insanların məlumatsızlığıdır. Yəni, elektron xidmət o zaman səmərəli olur ki, ondan istifadə edə bilən vətəndaşlar olur. Əgər vətəndaşlar bunu istifadə edə bilmirsə, yenə bir vasitəçilərə gedib müraciət edəcəklər, zəhmət olmasın, mənim sənədimi kömək ilə dolduraq, göndərək, tam ünvanlı sosial yardıma. Əgər artıq arada yenidən vasitəçi çıxacaqsa, yəni bürokrat, middleman deyirlər də, yeni bir üçüncü tərəfindən əvəz olunacaqsa, bunun səmərəliliyinə mənfi təsir göstərir. Mən bunu təsadüfən demirəm, yəni bir praktikada görürük ki, xüsusilə ünvanlı sosial yardımın əldə edilməsi üçün bizim regionlarda insanlar çox vaxt xəbəri olmur, yəni elektron xidmətdən. Və onlar sadəcə müəyyən vəsaitlər ödəyirlər. Aydındır ki, bu, yəni bəzən rüşvət alında özümüzü bürüzə verir, bəzən kiməsə pul verirlər ki, onların əvəzində müraciət eləsin. Yəni, bunu göstərir ki, heç də elektron hökumət bərabərdir, şəffaflıq deyil. Yəni, elektron xidmət, amma eyni zamanda insanların məlumatlandırılması bunun dövlətin üzərinə böyük rol düşür. Yəni, insanlar bilsin necə istifadə edilmək lazım. Ürün bəy, burada dövlət daha hansı addım atmalıdır? Tutaq ki, hər bir insanı təkrar kurslara cəlb etmək olmaz, yəni bu vəsait cəlb edəcək. Dövlət öz xidmətini göstərir. Bəs o alternativ insanlara məlumatın çatdırılması, onların bu yolları öyrədilməsi, bu alternativ xidmətləri kim göstərməlidir? Bunun təbii fərqli, belə deyək, yolları ola bilər. Təəssüf ki, bizdə dövlət qurumları bir çox halda birbaşa bu işi öz üzərlərinə götürməyə çalışırlar. Halbuki vətəndaş cəmiyyəti təşkilatlarını, icmaları, özlərini bu işə, prosesə qoşa bilərlər. Məsələn, kənd yerlərində, rayonlarda, təbii ki, orada oxuyan savadlı insanlar, cavan insanlar var. Məsələn, onları bu prosesə cəlb eləyə bilərlər. Hər şey mütləq pul xərclənilərək olmağa ehtiyac yoxdur. Bəzən könüllüləri, könüllülüyü təşviq eləyərək. Müəyyən qeyri-hökumət təşkilatları var, onların fəaliyyətinə əngəl yaratmadan bu işlərdə əməkdaşlıq eləmək olar. Bunun üçün ictimai iştirakçılıq haqqında qanun müəyyən bir baza, belə deyək də, formalaşdırıb. Bu resurslar həmişə var. Yəni, əsas niyyət məsələsidir, iradə məsələsidir və bu iradə göstərilib, istifadə edilməlidir. Ən sadə səviyyədə məktəblərdə bu, hansısa formada insanlara, belə deyək də, hansısa texniki nəzəri biliklər, yəni, belə deyək, praktikada istifadəsi çətin olan biliklərdənsə, real elektron xidmətlərdən istifadə etmək bacarıqları təlqin oluna bilər. Yəni, bunun çox, belə deyək, fərqli yolları var.
əsas bu müzakirələr vasitəsilə bu yollar gərək axtarılsın. Hələ ki mən elə bir müzakirə görmürəm. Bu gün xidmətlərin sayı 550-yə yaxındır, elektron 450-yə yaxındır sistem elektron xidmətlərin sayı, amma qeyd etdiyiniz kimi bəzən peşəkarlar özləri belə hansı xidmətlər göstərirlər bundan xəbərsizdir. Biz televiziya və radiolarda sosial reklamlar görmürük, qəzetlərdə reklamlar görmürük. Baxmayaraq ki, qanunvericilik buna da imkan verir. Hökumətin ziddiyyətli mövqeyindən xəbər vermirmi ki, bu bir tərəfdən xidmət var, amma digər tərəfdən istifadə edən yoxdur. Mən sizlə razıyam. Bizdə qərarların verilməsi prosesi çox belə ziddiyyətli, zigzaqlı yollarla baş verir. Çox maraqlıdır ki, məsələn, bu son vaxtlar qanunvericilik aktları qəbul olunur və görürsünüz, kör-köranə icra edilməyə başlanılır. Bir qurumun maraqları digər belə deyək, strateji maraqlara xələl gətirir. Tam deyək, tam vergi ödənişləri ilə bağlansa qaydalar qəbul olunur, amma bunun iqtisadiyyata kiçik və orta sahibkarlığa vuracağı zərərlər analiz edilmədən qəbul olunur. Təbii hesab edirəm ki, bunun yenə də səbəblərindən biri odur ki, şəffaf aparılmır bu proses. Yəni, hansı qənaətin üzərindən buna gəlirlər, hansı siyasət üretilir, yaradılır, yəni bu aydın deyil. Və son zamanlar ictimai təşkilatların, qeyri-hökumət təşkilatlarının fəaliyyətində çox ciddi maneçiliklər olduğu üçün, yəni açıq müzakirələrin aparılması demək olar çətinləşib. Siz bayaq qeyd elədiniz elektron hökumətlə bağlı. Düzdür, 400-dən çox elektron xidmət var, amma bu yaxınlarda bizim təşkilatımız elektron dövlət orqanlarının elektron inkişaf indeksini hazırlayıb və indeksin nəticələri göstərib ki, faktiki bu xidmətlərin 23% işləmir. 23% işləmir və onların böyük bir hissəsi də, əhəmiyyətli hissəsi demirəm məktəbliyyətə, əhəmiyyətli hissəsi də tam elektron xidmət kateqoriyasına girmir. Elektron müraciətdir, belə deyək də, müraciət kateqoriyasına girir. Bunların arasında fərq var. Yəni, elektron xidmət, tam elektron xidmət, onlayn xidmət dediyi biz onu nəzərdə tuturuq ki, sən vətəndaş olaraq müraciət edə bilirsən, amma xidmətin nəticəsini də elektron şəkildə, onlayn şəkildə ala bilirsən. Amma elektron müraciət odur ki, sən prosesi axıra qədər elektron şəkildə görmürsən. Məsələn, sən müraciət edə bilərsən, sənədləri filan göndərə bilərsən, amma sənə verilən cavabı artıq rəsmi şəkildə dövlət orqanından gedib kağız şəklində və s. götürməlisən. Bu tam elektron xidmət deyil. Ona görə, məsələn, bu məsələlər də var. Yəni, elektron xidmətlərə düzü prioritetləşdirilməyə çalışılır, amma bir tərəfdən də bu maneçilik var. Amma bir də dövlət orqanlarına resurs, belə deyil, dövlət büdcəsindən vəsait ayrılmır elektron hökumətin, belə deyil, xidmətlərinin yaradılması və inkişaf etdirilməsi üçün. Yəni, orqanlar öz vəsaitləri hesabına bunu eləməlidir. Bu da bir başqa problemdir ki, yəni resurslar kifayət qədər ayrılmır. Və bunlar bu prosesi xeyli ləngidir. Şəffaflıq baxımından, korrupsiya risklərindən danışdıq. Hökumət nə dərəcədə şəffaf olmağa meyillidir? Verilən sorğular, informasiya sorğularına verilən cavablar və yaxud hökumətin özünün ictimaiyyətə açıqlamalı olduğu məlumatlar kifayət qədərdir mi bu cür məlumatlar? Bilirsiniz, qanunvericilikdə çoxlu boşluqlar və boşluqlar çox məharətlə istifadə olunur dövlət orqanları tərəfindən substantiv, yəni mahiyyəti üzrə cavablar verilməməsi üçün tam sorğulara. Ümumilikdə ictimai hesabatlılıq mexanizmləri kifayət qədər olmadığı üçün, yəni dövlət orqanları belə bir zərurət hiss edirlər ki, vətəndaşa cavab verin və yaxud hansısa qeyri-hökumət təşkilatları tədbir keçirdəndə məsələnin sənə birbaşa aidiyyatı varsa, gedim onların tədbirində iştirak edeyim, rəy bildirim. Bu şeylər heç bir əhəmiyyət, maraq daşımır. Düzdür, bütün qurumlara aid eləmirəm bunu. Amma sadəcə demək istəyirəm ki, stimul sistemi elə qurulub ki, stimullar vətəndaşa münasibətdə deyil ki, mən buna reaksiya bildirim, çünki bu mənim reputasiyama yaxşı təsir eləyəcək. Hesabatlıq vertikal formadadır bizdə. Yəni, adətən yuxarı səviyyədə qərarlar, tələblər verilir və aşağı səviyyədə onun icrasına baxılır. Qalan bütün kriteriyalar, məsələlər ikinci plandadır, yəni əhəmiyyət daşımır. Təbii, yenə deyirəm, burada müəyyən bir dövlət qurumları var ki, məsələn, belə deyək, onların gördüyü iş, məsələn, dövlət qulluğu komissiyası var. Dövlət qulluğu məsələləri üzrə dövlət komissiyası var idi. İndi hal-hazırda dövlət imtahan mərkəzinə birləşdirilib. TQDK-nın bir yerdə. Məsələn, bu qurumlar həmişə, məsələn, keyfiyyətli iş görüblər, vaxtı-vaxtında suallara cavab veriblər, məsələn, bizim sorğularımıza. Və həqiqətən hiss edirsən ki, bu qurumlar Azərbaycanın dövlət qulluğu sisteminin inkişafına böyük töhfə verirlər. Ümumiyyətlə, bu qurumların fəaliyyətini görəndə müəyyən bir progressiv sən elementlər görürsən.
Amma xüsusilə bu gəlir belə əldə dövlət büdcəsinə gəlirləri yığan, nəzarət edən qurumlarda hiss edirsən ki, vəziyyət biraz fərqlidir. Tənzimləyici qurumlar satın almalar üzrə dövlət agentliyi əvvəllər indi dediyim kimi dövlət xidmətinə veriblər. Tutalım deyək, əmlak məsələləri üzrə dövlət komitəsidir bu hələ əmlak məsələlərinin tənzimlənməsi. Yəni kifayət qədər hesabatlıq və əməkdaşlıq belə deyək də meyli görmürsən. Elmi bu nə ilə bağlı ola bilər? Yəni bu quruma rəhbərlik edənin şəxsdən asılı olan bir məsələdir, yoxsa ümumi siyasətin bir tərkib hissəsidir? Siz necə görürsünüz? Bilirsiniz, mən burada istər qurumun rəhbərinin də rolu var, çünki korporativ mədəniyyət qurumun rəhbərindən başlayır. Yəni o necə bir dövlət orqanında fəaliyyət mədəniyyəti formalaşdırırsa, hesabatlı, şəffaf özünü fəaliyyətini qurursa, demək qurum da yaxşı işləyəcək, yox. Belə deyək, özü hesabatlı deyilsə, qurum da avtomatik o formada işləyəcək. Amma digər tərəfdən qanunvericilikdəki boşluqlar, dövlət orqanlarına çoxlu səlahiyyətlər verilməsi, prerogativlər verilməsi, amma bunun əvəzində nəzarət mexanizmlərinin olmaması. Bu böyük rol oynayır. Mən bunu dəfələrlə vurğulayıram və indi də vurğulamaq istəyərdim ki, yerli icra hakimiyyətləri. Bu qurumlar sadəcə elə bir fərqli dünyada, planetdə mövcuddurlar. Yəni, onların hesabatlıq mexanizmi ümumiyyətlə yoxdur. Yəni, deyək mərkəzi icra hakimiyyəti orqanları müəyyən bir saytları vasitəsilə, sorulara müəyyən cavablar vermək vasitəsilə məsələləri işıqlandırırlar. Amma yerli icra hakimiyyətləri sanki, belə deyək də, boz bir sahədir. Yəni, orada sənlə baş verdiyini sadəcə bilmirsən. İctimai iştirakçılıq haqqında qanunun müddəaları var, yəni vətəndaşların qərar vermə prosesinə cəlb edilməsi. Yenə yerli icra hakimiyyətlərinin əksəriyyətində bu mexanizm ümumiyyətlə yoxdur. Mərkəzi icra hakimiyyəti orqanlarının bir hissəsində bu var işləyir, amma yəni tamam tətbiq olunmur. Yəni dövlət orqanlarının bir çoxunda, yəni belə deyək də, vətəndaş qarşısında hesabatlılığın əhəmiyyəti kifayət qədər qiymətləndirilmir. İctimai şuralar yaradırdılar həm də bu baxımdan ki, vətəndaş cəmiyyəti məlumatlandırılsın. İşləyən nazirliklərdə, mərkəzi və yerli icra orqanlarında bu şuralar sizcə effektiv oldu fəaliyyətləri? Belə deyək, İctimai şuralardan gözləntiləri çox belə böyük qoymaq lazım deyil. Ən azı biz, məsələn, bizim gözləntimiz oydu ki, burada qanun layihələri, hazırlanan qanun aktları və s. bunlar müzakirəyə açılacaq və müəyyən qüsurlar əvvəlcədən görülüb aradan qaldırılacaq, yəni hökumətə göndərilməmişdən qabaq. Qərar vermədə bəzi orqanlarda bu rol oynayır. Məsələn, dediyim kimi, Dövlət Qulluq Komissiyası indi Dövlət İmtahan Mərkəzidir, məsələn, Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar Agentliyidir. Yəni, bu və yaxud Əmək Nazirliyində də mən bildiyim qədər şura var, düzdür, orada bilmirəm necə aktivdir. Amma yəni, bu qurumlarda ən azından bir müzakirə mühiti var. Amma bir çox qurumda heç o da mövcud deyil. Yəni. Elmi, gəlir bəyəmnaməsindən bağlı. Bizdə uzun müddətdir aktiv müzakirə olunan bir məsələdir. Yəni, istər mediada, istər vətəndaş cəmiyyətinin üsulları arasında. Bugünə qədər amma açıqlanmır. Sizcə səbəblər nədir? Hansı səbəblərlə bağlıdır? Niyə gizlədilir ictimaiyyətdə bu məlumatlar? Yəni, səbəbləri mən düzü deyə bilməyəcəm. Yəni, motiv nədir? Yəni, bunun sadəcə bir formalıdır. Bu, Nazirlər Kabineti tərəfindən təsdiqlənməlidir. Qanunvericilik müəyyən mənada hazırdır. Sadəcə o formanın qəbul edilməsi. Yəni, bir texniki məsələyə görə bu məsələ uzanır uzun müddətdir. Bilmirəm, yəqin ki, burada sadəcə vəzifəli şəxslərin maraqları rol oynaya bilər, yəni açıqlamaq istəməyə bilərlər. Yəni, Azərbaycanda bu vəzifəli şəxslər səviyyəsində korrupsiya iddiaları artıq uzun müddətdə var. Yəni, təbii yenə hər kəsə şamil olunmur, amma gün aşırı biz bunu beynəlxalq mediada, yerli mediada izləyirik, görürük. Ancaq mən sizə deyim ki, bunu gecişdirməklə hökumət nəyəsə nail olmur, əksinə reputasiyasına, yəni çox böyük zərbə vurur. Minimal səviyyədə də olsa bu, yəni minimal tələblər şərtləri olmaqla bu açıqlanmalıdır bu məlumatlar. Amma sizə deyim, bu indi hal-hazırda qanunvericilikdə hətta o informasiyanın ictimailəşdirilməsi tələb olunmur. Yəni o açıqlansa belə ancaq
yuxarı vəzifəli şəxslərə ötürür. Hı-hı. Amma belə ictimai formada açıqlanması tələb olunmur ki, bu da bir başqa problemdir. Əgər gəlir bəyannamələri format qəbul olunsa və versələr vəzifəli şəxslər, vacibdir ki, o informasiya ictimai şəkildə əlçatan olsun. Elvin bəy, korrupsiya riskinin ötən illərlə müqayisəsi, yəqin ki, siz hər il araşdırırsınız bunu. Son 3 ildə biz müqayisə aparsaq, necədir korrupsiyanın qarşısının azalması istiqamətində? Vəziyyət müsbətə də doğru dəyişir, yoxsa əksin müşahidə olunur? Deməli, bizim beynəlxalq ofis, Transparency International, hər il korrupsiya qavrama indeksini açıqlayır, nəticələrini açıqlayır. Bu il 2016-cı ildə Azərbaycan 30 balından 122-ci yerdə, 176 ölkə arasında 123-cü yerdə idi. Yəni, prinsipcə 100 bal o demək ki, tam şəffafdır, 0 bal, belə deyək, korrupsiyalaşmışdı. 30 bal əlbəttə ki, yaxşı nəticə deyil. İrəliləmə var son bir neçə ildə, 3 il ərzində hökumət, belə deyək, bizim mövqələrimiz biraz irəliyib, amma fundamental dəyişiklik baş verməyib. Bəzi məsələlərdə, məsələn, korrupsiya, bizdə qlobal korrupsiya barometri adlanan bir rəy sorğusunun nəticələri də açıqlanır həmin təşkilat, beynəlxalq təşkilat tərəfindən, beynəlxalq şəffaflıq təşkilat tərəfindən. Orada hiss olunur ki, məsələn, vətəndaşlar hesab eləyirlər ki, məsələn, 10% son 6 ildə 10% belə deyək, rüşvət verənlərin sayında azalma var. Amma məsələn, 2016-cı ildə 38% xidmətlərdən istifadə edənlərin 38% rüşvət verdiyini demişdi Azərbaycanda və bu nəticə Avropada ən yüksək nəticələrdir. Avropa və Mərkəzi Asiyada ən yüksək nəticələrdən biridir. Yəni, problem hələ də qalır. Dövlətin antikorrupsiya siyasətində münasibətdə gəldikdə, həmin o sorğunun respondentlərinin 60%-i cavab verməkdə çətinlik çəkib. Çox maraqlı tendensiyadır. Yəni, 60% deyib ki, məlumatım yoxdur, ya da ki, bu haqda fikir yürütmək istəmirəm. Bu deməkdir ki, dövlətin antikorrupsiya strategiyasının icrası ilə bağlı ola bilər vətəndaşlar ya düzgün ya məlumatlandırılmır yaxşı, ya onların bu prosesə qoşulmaması, çoxunun ümumiyyətlə bu prosesdən kənarda qalmasına, xəbərsiz olmasına gətirib çıxardır. Fundamental dəyişikliklərin olması üçün görülməsi zəruri olan işlər hansıdır? Nələri hesab edirsiniz ki, təxirə salınmadan bu tədbirlər həyata keçirilməlidir? Hər şeydən öncə yanaşma dəyişməlidir. Vətəndaş cəmiyyəti ilə birgə işləmək üçün münbit şərait yaradılmalıdır. Vəzifəli şəxslər üzərində nəzarət mexanizmləri olmalıdır. Maliyyə gəlirləri, gəlir belə yerləri və gəlirləri açıqlanmalıdır. Azərbaycanda satın almalar prosesi tamamilə nəzarətdən kənardır. 2015-ci ildə 3 milyard vəsait xərclənib, manat vəsait xərclənib, mal, xidmət və işlərin satın alınmasına. Yəni, çox vacibdir ki, satın almalar prosesi şəffaf şəkildə həyata keçirilsin. Maliyyə siyasəti ilə bağlı büdcə məlumatları dolğun açıqlanmalıdır. Və Maliyyə Nazirliyinin büdcə transaksiyaları, yəni ödənişlər onlayn rejimdə əlçatan olmalıdır. Yəni, bunlar bir neçə belə deyək də, əsas vacib məsələlərdən biridir, hamısı deyil təbii ki. Elvin bəy, bunlar qanunvericilik səviyyəsində dəyişdirilməlidir, yoxsa qanun var, sadəcə praktika dəyişdirilir? Qanunvericilik təkmilləşdirilməlidir. Bütün bunlar həm qanunvericiliyə aiddir, həm də mədəniyyət məsələsi, yanaşma dəyişməlidir. Onda belə görünür ki, qanunun dəyişilməsi də müəyyən vaxt da apardı. Bu üçün yaxın illər, bir neçə il tələb olunacaq bütün bu sadəm. Gəlin, belə deyək, nikbin olmağa çalışaq, ümid eləyək ki, nələrsə yavaş-yavaş dəyişilməyə başlayar. Yəni, yanaşmanı dəyişirlər. Təbii bu proses məncə, biraz, məncə də razıyam sizindən biraz çətin olacaq. Təşəkkür edirəm, Elvin bəy. Buyurun, çox sağ olun, dəvət edirsiniz. Hər halda biz də pesimist olmaq istəmirik. Ümid edirik ki, istər qanun vericilik, istərsə də praktika dəyişəcək və ümumi korrupsiya riskinin azaldılması həm də cəmiyyətimizin inkişafına töhfə verə biləcək. Sağ olun, növbəti verilişlərdə görüşənədək.